Bugün gümüş medala sahib olmaqla karate tariximizə ilk olimpiya mükafatçısı kimi düşən Rafael Ağayev yarışla bağlı təəssüratlarını bildirib. İdmançımız ona dəstək olan hər kəsə minnətdarlığını ifadə edib. Azərbaycan xalqı mənə dəstək olubsa, buradan hamısının qarşısında bir Azərbaycan övladı kimi baş əyirəm. Buna da pis olmuram. Çünki hər bir insan vətənini sevməlidir. İstəyərdim ki, qızı olsun. Bəzi səbəblərdən bu oldu. Buna da şükürlər olsun. Ola bilərdi ki, bu da olmaya bilərdi və medalsız vətənə dönərdim. İlk növbədə Allahıma təşəkkürlər edirəm. Artıq 30 ildir karatedəyəm. Ailəmə çox sağ ol deyirəm. Müəllimlərimə. Həmişə müəllimlərimiz bizə öyrədib ki, birinci ailədən sonra ikinci ailə müəllimlərdir. Bütün müəllimlərimə çox sağ ol deyirəm. Olimpiyada hər 4 ildən bir olan bir şeydir. Amma bizim qismətimizə 4 il yox, 30 ildən sonra 30 ildən sonra düşdü və ikinci oldum. Şükürlər olsun.